Tellerini darayıp boynuma sar geceler, boynuma sar geceler. Benim sırdaşımsın geceler, ay geceler, geceler. Yüreğimde seherim neçə həsrət vardı. İntizarlarımda gece uzun olar. Geceler geceler gece uzun olar mı? Uşaq uçar xəyalım hardan hara gecələr. Mənə sən aparar yatanlara gecələr, gecələr, gecələr. Demək bu iki bacının ifasına Aynur Namazova və Ülviyə Namazovanı bu canlı ifalarına münasibət bildirdim. Yəni bir bacının ifasını daha çox bəyəndim, daha peşəkardır, daha gözəl ifa etdi, canlı. Bunu hamı gördü, hamı şahidi oldu, hamı da Aynur xanımı daha çox dəstəklədi ki, biri dedi ki, xanımın səsi Sahibə Əhmədovanın səsini xatırlatdı, elə bil eynən o da ifa edən. Bir digəri yazıb ki, yox, mən düşünürəm bu Rubabə Muradovanın yoludur. Bir digəri, yəni digər kimlərəsə onların səsini, məhz Aynur xanımın səsini oxşatdılar, bənzətdilər və uğurlar arzuladı. Və bir neçə nəfər mənə yazdı. Ülviyəni bəyənməyən, mənə deyir, qəbul etməyən Sarı Səfra mənə deyir. Siz iki bacının arasına niyə girirsiniz? Əzizlərim, mən onların şəxsi məsələlərinə toxunmuram ki, mən onların ailəsində nə baş verir, necə baş verir, onlara mən müdaxilə etmirəm ki, bu sənətdir. Bu ictimailəşib, sosiallaşıb. Hamı bir-birinə bu videoları ötürür, yəni sosiallaşıb. Ona görə də mən bir jurnalist olaraq, bir tamaşaçı olaraq, bir izləyici olaraq öz münasibətimi bildirməliyim. Mən bacıların arasına niyə girirəm? Mən gedib deyirəm ki, sən niyə filan kəsə ərə getmirsən, sən uşaqların niyə oradadır və yaxud da ki, sən mətbəxində niyə bu qazana bu yeməyi saldın, bu soğan atdın, bu qədər yağ saldın, digər kartofu niyə 3 dənə etdin, soğanı niyə 4 dənə soydun? Mən bunları demirəm ki, sosiallaşmış, ictimailəşmiş bir videodur, bir ifadır. İki bacı oxuyur, münasibət bildirmişik. Girin yorumlara baxın. Mən bacıların arasına girmirəm, əzizlərim. Hamı görür ki, kör da görür. Kar o deyir, kör da eşidir. Kar eşitməsə də hiss edir ki, Aynur Namazova daha peşəkardır. Ülviyə məndən inciməsin.